İfa edən şəxs erməni piyanoçu Hayk Melikyandı. O, Paris operasında Vagar Şapat rəqsini ifa edir. Plagiat olan bu yaradıcılıq nümunəsi əslində Üzeyir Hacıbəyovun müəllifi olduğu O Olmasın, Bu Olsun musiqili komediyasındandır. Gəldim, gördüm, mənimsədim prinsipi ilə yaşayan ermənilər musiqinin 1947-ci ildə Arno Babacanyan tərəfindən yazıldığını iddia edir. Təbii ki, bu ermənilərin dünyaya təqdim etdiyi uydurmalardan biridir. Erməni musiqiçiləri həmişə hərisliklə Azərbaycan musiqisini və Azərbaycan bəstəkarlarından da dahi Üzeyir Hacıbəylinin yaradıcılığını mənimsəməkdə artıq böyük təcrübəyə malikdirlər. 100 ildən artıqdır ki, onların bu cinayətkar əməli davam edir. 1947-ci ildə Babacanyan bunu rəqs kimi nota salıb, ancaq bundan daha əvvəl, hələ 24-cü ildə ermənilərin çox böyük bəstəkar saydıqları Aleksandr Spendiyarov bu evdə Üzeyir Hacıbəylinin qonağı olmuşdu. Və burada olarkən söhbət əsnasında demişdi ki, Üzeyir Bey, sizin bir musiqini mən Kırımda eşitmişdim. Çünki o Kırımda yaşayırdım, Spendiyarov. Kırımda isə O Olmasın, Bu Olsunu filmə çəkmişdilər birinci dəfə. Və oxuyur, Məşədə İbhan, sən bizə xoş gəlin, bizi şadın. Üzeyir Bey, əlbəttə ki, xoş olur ki, heç vaxt özünü görmədiyi bir bəstəkar onun musiqisindən xəbərdardır. Və deyir, mən indi bir opera yazıram, Almaz operası. Və Fars qoşunlarının marşı lazımdır. Orada bu musiqini istifadə etmək istəyirəm. Və Üzeyir Bey əlbəttə çox dərinə getmir, qonaq xahiş edib icazı verir. Lakin bu operanı tamamlaya bilmir. Bu görüşdən 3 il sonra o dünyasını dəyişir. Sonra bir çox erməni bəstəkarları, rus bəstəkarları əl-ələ verib bu operanı tamamlayır. 1933-cü ildə tamaşaya qoyurlar. Və burada da həm Arşın Malalandan nəsə var idi, həm O Olmasın, Bu Olsundan, həm Azərbaycan mahnıları var idi. Biz hələ böyük Üzeyir Hacıbəyovun yaradıcılığının təsirinin danılmaz olduğu erməni bəstəkarlarının digər əsərləri haqqında danışmırıq. Bu, ayrıca bir mövzudur. Bununla belə Arno Babacanyanın Vagar Şapat rəqsinin Üzeyir Hacıbəyovun O Olmasın, Bu Olsun musiqili operettasına gedib çıxan plagiat kökləri barədə tarixi faktları qeyd edə bilərik. Üzeyir Hacıbəyov bu komediyanı hələ 1910-cu ildə yazıb. Əsərin premyerası isə Arno Babacanyanın doğulmasından 10 il əvvəl, 1911-ci ildə Bakıda olub. Bu komediya 1912-ci ildə Şuşada səhnəyə qoyulub. 1919-cu ildə isə lentə alınıb. Musiqili komediya ilk dəfə 25 aprel 1911-ci il tarixində Maylov Qardaşları Teatrında, indiki Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında səhnəyə qoyulub. Əsər həmçinin bir çox dillərə tərcüm olunaraq, müxtəlif teatrların səhnəsində Cənubi Qafqaz şəhərlərində, Türkiyədə, Bolqaristanda, Yəməndə və başqa yerlərdə tamaşaya qoyulub. Musiqili komediya əsasında 1956-cı ildə Azərbaycan Film, Kino Studiyası tərəfindən eyni adlı film çəkilib. Vagar Şabat rəqsi qoyublar. Haradadır bu Vagar Şabat? Və mən bir dəfə maraqlandım, haradasa Dəclə çayının cənubunda, haradasa Ərəbistanın lap belə mərkəzində o tərəflərdə musiqi melodiyası başqa cür qurulur, musiqinin ritmləri başqadır. Amma Azərbaycan, Qafqaz musiqisi tamam başqadır. Və bunlar nə ad qoysalar da alınmır ermənilər. Hər sahədə bizə namərdlik etdikləri kimi musiqi sahəsində də edirlər. Yalnız bu əsər deyil, Azərbaycanın dahi sənətkarlarının yaradıcılıq nümunələri, musiqi folkloru zaman-zaman ermənilər tərəfindən mənimsənilir.
kadar ne kadar koca olsam da değerim min cavana. Çöreği yemerim ben yavana, yahşi demerim ben yamana, kurban ederim ben canana, malımı pulumu canımı ben. Müəyyən dövrlərdə ermənilər Azərbaycan həqiqətlərini etiraf ediblər. Musiqi ilə bağlı məşhur erməni xadimlərinin yaxın keçmişdə səsləndirdiyi açıqlamaları deyə bilərik. Mikail Nalbadyan deyir. Ancaq melodiya və havaların çoxu türkülərdən götürülüb. Mən ermənilərin yaşadığı çox yerlərdə olmuşam. Həmişə təmiz ermənicə olan bir şey eşitmək istəmişəm. Təəssüf ki, bugünədək mən buna nail olmamışam. Düşünürəm ki, bizim musiqi alətlərinin adları, saz, santur, kaman hamısı türkçədir. Məşhur ədəbiyyatşünas Palasanyanın 1868-ci ildə özünün Erməni Melodiyaları kitabında verdiyi açıqlama da təsadüfi deyil. Bizim mahnıların motivləri çox fərqlənir və ümumiyyətlə, biz hansı xalqın təsiri altında oluruqsa, onun mahnılarını da özümüzünkü hesab edirik. Qazaros Ağayan deyir. Bu dil ermənilər üçün doğma kimidir. Məhz buna görə də biz Azərbaycanca oxuyuruq. Gözəl musiqi yazmaq, eyni zamanda gözəl düşünmək, gözəl duymaq və duyğularını gözəl ifadə etmək deməkdir. Bir sözlə, eyni dərəcədə ağla, qəlbə və zövqə malik olmaqdır. Oğurlanan yaradıcılıq nümunələrimizin siyahısını hələ çox uzatmaq olar. Ancaq süjeti Valerinin gözəl bir fikri ilə tamamlamaq istərdim. Tapmaq asandır, taplanı canını hopdurmaq isə çətindir. Deyirlər ki, toy olacaq, məşdi bab qız alacaq. Elə görün, toy açanır, doğrudurmu toy olacaq. Beş elə, elə, elə.